Ve yerli haberlerle devam edirik. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin tapşırığına əsasən Milli Qəhrəman Çingiz Qurbanovun ailəsinə dövlət tərəfindən hər tərəfli diqqət və qayğı göstərilir. Hazırda durduğumuz yer Qusar şəhərinin mərkəzi küçələrindən biridir və bundan sonra bu küçə Milli Qəhrəman şəhidimiz Çingiz Qurbanovun adını daşıyacaq. İllər ötəcək, zaman keçəcək. Amma heç bir şəhidi, heç bir milli qəhrəmanı bu xalq, bu millət unutmayacaq. Azərbaycanın hər daşında, hər qayasında, hər ünvanında iz buraxacaq onların şəhid adı. Vaxt gələcək, hansı rayonu üst tutsaq orada şəhid, milli qəhrəman adını daşıyan məktəblər, sosial obyektlər, küçələrə rast gələcəyik. Şəhidlərin abidələrinin əbədləşdirdiyi bir məkana çevriləcək bu məmləkət. Çünki Azərbaycanımızın dilbər güşələrindən olan, Qarabağın işğalına dözməyən, torpağının yağı düşmən tapdağında olması ilə razılaşmayan bir vətən övladları da onlar. Vətənimizə əmanət etdiyimiz mərd oğulların ailələri bugün dövlətimizin əmanətidir. Odur ki, bu ailələr dövlət qayğısından kənarda qalmır. Ölkə başçımız İlham Əliyev milli qəhrəman Çingiz Qurbanovun ailəsinin sosial təminatının gücləndirilməsi, o cümlədən Bakı şəhərində 3 otaqlı mənzilin verilməsi haqqında dövlət orqanlarına göstəriş verib. Bu mənzilin təmir işləri ilə əlaqədar olaraq adəti dövlət orqanlarına göstəriş verilib. Məndə qürur hissi vardır, çünki dövlət başçımızın, dövlətimizin ailəmizə olan qayğısı nəticəsində bunlar baş verir. Mən bunu bir ailə başçısı kimi hiss edirəm. Minnətdaram dövlət başçımıza, dövlətimizə, millətimizə, bizə belə dayaq olduğu üçün. Çox sağ olsunlar. Həmçinin milli qəhrəmanın ailəsinə Qusar rayonunda torpaq sahəsinin ayrılması və həmin sahədə fərdi evin tikintisi ilə bağlı tədbirlər də görülür. Çingiz Qurbanov 11 illik təhsilini Həzrə kənd tam orta məktəbində alıb və hal-hazırda bu məktəbin də milli qəhrəmanımız Çingiz Qurbanovun adına verilməsi ilə bağlı Nazirlər Kabinetinə müraciət ünvanlanıb. Ümid edirəm ki, qardaşımın adına məktəb olacaq. Milli qəhrəmanımızın təhsil aldığı məktəbin müəllim və şagirdləri də Çingizlə fəxr etdiklərini və bu anı səbirsizliklə gözlədiklərini bildirirlər. Yəqin ki, Nazirlər Kabineti tərəfindən buna müsbət rəy veriləcək və onun oxuduğu bu Həzrəkənd tam orta məktəbi bizim milli qəhrəmanımız Çingizin adını daşıyacaq. Fəxr edirəm ki, mən onun oxuduğu bu sinifdə mezun olduğu bu məktəbin şagirdi, sinifdə oxuyuram bu mezun olduğu məktəbin şagirdiyəm. Çingiz Qurbanov həm düşmənə, həm də bütün dünyaya bir daha göstərdi ki, Azərbaycan dövlətinin güclü əskəri var. Ərazi bütövlüyümüz uğrunda şəhid olan qəhrəmanımız qanını, canını əsirgəmədən torpağımızın işğaldan azad edilməsi üçün hər an döyüşə hazır olan Azərbaycan əskərinin növbəti simvoludur. Və bu, həm də bir daha göstərir ki, Azərbaycanın hər bir vətəndaşı torpaqlarımızın işğalı ilə heç vaxt barışmayıb və barışmayacaq da. Pərvin İsmailova, Emin Vaqifoğlu, Space, Qusar.